Reala baxırsınız, biz hal-hazırda Şəhidlər Xiyabanı ərazisindəyik və burada da möhtəşəm bir insanların sevincini müşahidə edirik. Hava çirkin olmasına baxmayaraq görürsünüz ki, vətəndaşlarımız uşaqlı böyle hər biri qələbəni qeydilə xoş gördük. Buyurun. Sağ olun, çox sağ olun. Allah ordumuzu qorusun, Ali Başkomandanımızı qorusun. Şükür bu günə. Allah Laçınları, Qarabağları qorusun. Sen dedin Fərəz. Təbrik edirik, çox sağ olun. Dibdən şehir desin. Bu gecə yuxuma girmişdi Laçın. Toş su damcı-damcı qan ağlayırdı. Qartal yuvasından peyi düşmüşdü. Laçın qohumunu soraqlayırdı. Bu gecə yuxuma girmişdi Laçın. Ana abidəsi qara libasda. Uşaq qucağında yandırılmışdı. Bayatı deyirdi, o asla-asla. Laçın, Laçınım laylay. Viran uçurum laylay. Bircə içim turş su verir, qəmdən açınım laylay. Təşəkkür edirik və bundan sonra təbii ki daha pozitiv şeylər yazılacaq Laçın haqqında. Ve bu balaca da Laçın'da büyüyecek. Burada insanlar həddindən artık çoxdur ve artık gelmekte de devam edirlər. Havanın yağışlı olmasına bakmayarak herkes öz bayrağını, plakatını götürüp şehre yaxınlaşıb. Hoş gördük, təbrik edirik. Hoş vaxtınız olsun. Ben bütün Azerbaycan xalqını təbrik edirəm. Axır ki biz də qaçqınçılıq statusuna çıxdıq. Mən bizim orduya, bizim bacarmadığımız işləri bacardığına görə minnətdaram. Şəhidlərin anaların qarşısında baş əyirəm. Yaralılara şəfa diləyirəm. Həmişə bizim xalq gülər üzlü, qonaqpərvər olubdu. Arz edirəm, indən sonra da biz öz sərhədlərimizi qoruya bilək. Təşəkkür edirik. Çox sağ olun. Sağ olun, gözümüz aydın olsun, Azərbaycan xalqının gözü aydın olsun. Şəhidlərimizin analarının, yoldaşlarının qarşısında baş əyirik. Bu sevinci bizə onlar yaşadıb. Qazilərimizə Allah şəfa versin. Bu sevinci bizə yaşadan onlardır. Təşəkkür edirik, buyurun, təbrik edirik. Mən də keçmiş mayoram, döyükçüyəm. Bizim əldə eləyə bilmədiyimizi bizim gənclər elədi. Hansı ki qundaqda maşının üstündə çılpaq, ayaq yalın gələn uşaqlar indiki vəziyyətdə tankın üstündə Cəbrailə, Füzuliyə, Laçına, Şuşaya getdilər. Allah ölənlərə, şəhidlərə rəhmət diləyirəm. Qazilərə can sağlığı arzu edirəm. Arzu edirəm ki, tezliklə sağalıb vətən yolunda yenə öz xidmətlərinin yerinə yetirsin. Amin. Təşəkkür edirik sizə. Təbrik edirik. Çox sağ olun. Mən də minnətdaram. Bugünkü günü bizə yaşadan Ali Başkomandanımıza təşəkkür edirəm. Onun müzəffər ordusunun qarşısında baş əyirəm. Şəhidlərin analarının əllərindən öpürəm. Qarşılarında səcdə edirəm. Bugünkü günü bizə yaşatdıqlarına görə ordumuza, Ali Başkomandanımıza təşəkkür edirəm. Sevincimizin həddi hüdudu yoxdur. Bugün bizim üçün ən gözəl bayramdır. Bütün Qarabağımız, bütün sərhədimiz bərpa olundu. O gün olsun Xankəndində bayrağımız dalğalansın inşallah. Mən bir dənə əlavə eləmək istəyirəm ki, Allah baş komandanımıza da can sağlığı versin. Ailəsi ilə bir yerdə bu sevinci bizə əskərlərlə bərabər afserlərlə bərabər o əldə edibdi. Təşəkkür edirik, təbrik edirik hər birinizi və qeyd edək ki, hazırda biz Şəhidlər Xiyabanı ərazisindəyik. Burada da möhtəşəm insan izdihamı var. Hər kəs burada qələbəni qeyd etmək üçün evindən çıxıb Şəhidlər Xiyabanına gəlir və onu da qeyd edək ki, uşaqdan böyüyə, sözün əsr mənasında balaca uşaqlar, qundaqda uşaqlarını belə götürüb Şəhidlər Xiyabanına qələbəni qeyd etmək üçün gəlirlər. Belə Real TV hələlik canlı yayımını burada bitirir. Digər şəhərin digər istiqamətlərindən də canlı yayımlarımızı izləməkdə davam edin.